Yumurtaların inkübasiyasının 20-ci günüdür. Demək, axşam saat 8-dir. Birinci yumurtalar artıq deşilməyə başlayıb. Cücələrin səsi gəlir. Hətta yumurtanı əldə tutduqda cücənin içində titrəməsi də hiss olunur. Bizim bu dəqiqə görəcəyimiz ən vacib iş inkubatorun temperaturunu 37,7'den 37 dereceye aşağı salmaqdır ki, cücelerin yumurtadan çıkmağı rahat olsun. Daha sonra vaxtaşırı inkubatoru açıp, çıkmış cücelerin yumurtasının qabağını götürmək lazımdır ki, cüceler özlerini yaralamasın. İnkübasiyanın 21-ci günüdür. Yumurtaların yarıdan çoxu artıq deşib. Çıxmış cücələrin yerini dəyişmişəm. İnkübatorda tükləri quruyandan sonra bura yığıram. Üstlərinə də 60'lıq lampa quraşdırmışam ki, isti olsun. Kutuda temperatur 32 dərəcədir. Siz də lampa quraşdıranda fikir verin ki, lampanın gücü 60 watt'tan artıq olmasın, yoxsa cücələrə ziyan dəyə bilər. Qutunun içində yemək və ya su yoxdur. Yumurtadan çıxan cücə birinci günü su içmir, yemək yemir. Səhərsi gün artıq yemək və su qoymaq olar. İçəridə temperatur 32 dərəcədir. Siz də gördüyünüz kimi cücələrə rahatdır. Uzanıb yatışırlar, indi səsinə qalxdılar. Narahat eləmirlər. Artık kutu dolmağa başlayır. Özlerini burada çok güzel, rahat hissedirler. Haradasa 1-2 saatte yem ve su vermek olar. Cüceler çıkmakta devam edir. Burada deşenler de. Biri deyorsan ölüb artık. Çok balaca yumurtadan çıkmıştır. Burada da ki, böyle ölmüş yumurtalardırlar. Çok güman ki, tek bir tanesi büyüktü. Yerde kalan bütün yumurtalar küçüktü. Mende toyuqlar cavan olduğuna göre yumurtalar balaca ölçülüdü. Yani məcburiyyatdan koymuşdum. Qurumuş cüceler hamısı buradadır. Artık yem ve su vermişim. Sayları haradasa 35'ten biraz çok olmalıdır. 9 dənəsi də inkubatorun içindədir. Yəni, pis göstərici deyil. Bütün işlər bizi qurtardıqdan sonra inkubatorun alt hissəsini yuyub dezinfeksiya edin. Bu qədər. İnanıram ki, bu işlə yeni məşğul olan insanlara videolarım çox kömək olacaq. Bu işlə çoxdan məşğul olan insanlar, əgər mən nəyisə yaddan çıxardıb deməmişəmsə ya başqa bir metoddan istifadə edirsinizsə şərhlərdə yazın, hamı bilsin. Çox sağ olun. Bir neçə gün sonra inkubatordan istifadə zamanı buraxılan səhvlər haqqında danışacağım.